Bismillahirrahmanirrahim ve bihi nesta'in innehu hayrun nasirin ve mu'in ve sallallahu ala seyyidina ve nebiyyina Muhammed ve alihi tahirin. Selamun aleykum ve rahmetullah. Bugünkü dersimizde yine tevhidin bazı şaxaları barisinde olacak. Geçen derslerde xaliqiyyette olan tevhid, rububiyyette olan tevhid, hemçün rububiyyetin özünə qayıdan bəzi məsələlər, məsələn, hakimiyyətdə olan tövhid, itaətdə olan tövhid barəsində danışıldı. Bugünkü dərsimiz elə rububiyyətdə olan tövhidin başqa bir sahəsi olan qanun qoymaqda olan tövhid. Təşri deyirlər bu terminoloji baxımdan. Təşri'də olan tövhid. Bu sözün lüğəti mənası təşri, yəni qanun qoymaq. Həqiqi mənada insanlar üçün yeganə varlığı ki, eləyə bilər qanun qoysun, bu ancaq və ancaq Allah mütealın özüdür. Rububiyyət həqiqətdə rububiyyətin iki şaxəsi var. Rububiyyəti təkviniyyə və rububiyyəti təşriyyə. Rububiyyəti təkviniyyə barəsində keçən dərslərdə işarə olundu. Təkvin, yəni yaradılış aləmi. Hal-hazırda kainətdə insan nə görürsə, hal-hazırda bu dünya necə idarə olunursa, yağış yağır, gün batır, gün çıxır, müxtəlif fəsillər ardıcıl gəlir, gecə gündüz, gündüz gecə olur. Bunların hamısının idarəçiliyi rububiyyətdə olan tövhidi ki, onun bir şaxəsi təkvini, rububiyyəti təkviniyyədir, bu məsələyə qayıdır. Rububiyyəti təkviniyyə budur ki, təkvin aləmin, bu yaradılış aləmin ancaq və ancaq bir olan varlıq idarə edir müstəqil olaraq və bizzat o ancaq və ancaq Allah mütealın özüdür. Bir bəhs də vardır, bir idarə etmək də vardır. Artıq bu qayıdır insanların mükəlləf olmaq məqamına, insanları Allah mütəal bəzi şeylərə mükəlləf edir, filan şeyləri edin, filan şeyləri etməyin. Artıq bu qanun mərhələsinə qayıdır. Bu insanlar ki, gərək filan şeyləri etsinlər, gərək filan şeyləri etməsinlər. Bu əmirlər, nəhiylər ki, verilir insanlara. Bu əmri nəhi, bu dəsturları, bu göstərişləri kim verə bilər? Başqa sözlə, bu qanunları insan ki, ictimaiyyətdə yaşayır və müxtəlif, necə deyərlər, varlıqlarına, insanların rabitələri var, insan bu dünyada özü ilə öz arasında bir növ rabitəsi var, insan təbiət aləmi ilə rabitəsi var, heyvanat aləmi ilə bir cür rabitəsi var, digər insanlardan rabitəsi var, Allah'ın müqabilində, Allah mütəalinin özü ilə müəyyən rabitələri var. Bu rabitələr necə tənzim etməlidir? Bunu tənzim etmək üçün hansı qanunlar riayət eləməlidir? Bu rabitələri necə deyərlər, tənzimləmək üçün istər-istəmə insanın qanununa ehtiyacı var. Bu qanunu insana kim deməlidir? Başqa bir insan bunu deyə bilər, biz demək istəyirik, qanunda olan tövhidin mənası budur ki, təşri aləmində insanlar üçün qanun qoymaq mərhələsində bu idarə etməyi, bu qanunu ancaq və ancaq Allah mütəal özü qoya bilər insanlar üçün. Allah mütəaldan başqa heç bir varlıq, hətta Peyğəmbər belə, hətta imam belə, hətta alimlər belə bunların heç biri Allahın izni olmadan özlərindən gətirsinlər, qanun qoysunlar, mümkün deyil. Yeganə varlığı ki, insanları təşri baxımından idarə edə bilər və onlara deyə bilər ki, filan şeyləri edin, filan şeyləri etməyin, onlara dəstur verə bilər, göstəriş verə bilər, bu ancaq və ancaq Allah mütəalın özüdür. Bunun səbəbi nədir? Bunun səbəbi inşallah nübüvvət bəhsində, nübüvvət şünaslıqda geniş açıqlanacaq. Amma xülasə şəkildə deyim, insan istər istəməz, bunu qəbul etsək də, etməsək də, insan ictimai bir varlıqdır. İctimai bir varlığın qanuna ehtiyacı var. Əgər qanun olmasa, hər bir insanın vücudunda hübbuzat, özünə məhəbbət vardır. Qanun əgər olmasa, hər bir şeyi insan özü üçün istəyəcək. İnsanların haqqını əlindən alacaq, insanların haqqını mənimsəyəcək. Bəs əgər qanun olmasa, ictimaiyyətdə hərc-mərclik qabağa gələcək. Hərc-mərclik olmasın deyibən, insanları idarə etmək üçün qanun lazımdır. Lakin bu qanunu kim qoymalıdır? Aya insan edə bilər öz ictimaiyyətini idarə etmək üçün qanun qoysun?
təbii ki, insanın öhdəsinə qoyulsa, insan yenə də hubbuzatı olduğu üçün o qanun qoyanda öz şəxsi mənafilərin, tayfada olan mənafilərin, öz ölkəsində olan mənafilərin nəzərə alacaq, nəticədə yenə də hərc-mərzli qabağa gələcək. Yeganə, bundan da əlavə, insan eləyə bilmir ki, bütün ehtiyacların bilsin və o ehtiyacları ödəmək üçün müəyyən qanunları qoysun. Yeganə varlıq ki, necə deyərlər, qanun qoyanda qəsdi qərəzi yoxdur. Öz mənafiyini nəzərə almır, çünki əslində onun heç bir şeyə ehtiyacı yoxdur. Və insanların maddi və mənəvi ehtiyaclarını bilir, yeganə bir varlıqdır. O da Allah Mütəalın özüdür. Elə bu baxımdan da yeganə varlıq ki, qanun qoya bilər, o ancaq və ancaq Allah Mütəalın özüdür. Bəs peyğəmbərlər kimdir, imamlar kimdir, onlar qanunu gətirir. Təbii ki, Allah Mütəal o qanunu gətirir, belə özü necə elə, cisim deyil ki, əli ilə gətirsin, bizlərə təqdim eləsin. Alın bu qanunumun, mən buna riayət edin. Allah Mütəal cisim olmadığı üçün, maddi bir varlıq olmadığı üçün müəyyən bir insanları, ləyaqətli bir insanları insanlar arasından seçir, onlara vəhi göndərir, Cəbrail vasitəsilə, yuxu vasitəsilə, ilham vasitəsilə o qanunları peyğəmbərlərə çatdırır, o peyğəmbərlər də həmin qanunları insanlara çatdırırlar. Bəs peyğəmbər və imamda Allah Mütəal tərəfindən o qanunları alır, Allahın qanununu insanlara çatdırırlar. Hətta alimlər ki, hal-hazırda zəhmət çəkirlər, illərlə oxuyurlar, vacibatı buyururlar bizə deyirlər, haramları bizə buyururlar deyirlər. Bunlar da özlərindən hökm vermirlər. Həqiqətdə bunlar necə deyirlər, müşərri deyirlər, qanun qoyan deyirlər. Bəlkə Allah Mütəalın peyğəmbərimizə vəhy elədiyi Quranın əsasında və peyğəmbər və imamlardan bizə gəlib çatan hədislər əsasında o qanunu kəşf edib bizim ixtiyarımızda qoyurlar. Bəs bunlar həqiqi mənada qanun qoyan deyil, bəlkə qanunu Qurandan, hədisdən və bəzən də əqildən kəşf edib bizlərə çatdırandır. Bu barədə bizim ayələrimiz var. Allah Mütəaldan başqa heç bir varlığın, necə deyərlər, hökm verməyi, qanun qoymağa ixtiyarı yoxdur. Hər kəs əgər hökm verirsə, gərək Allah Mütəalın izni əsasında olsun, həqiqətə Allahın hökmlərini gərək insanlara çatdırsın. Hər kəs Allahın hökmünü çatdırmasa, Allahın hökmündən başqa bir hökm verərsə, bu həqiqətdə ya kafirdir, ya zalimdir, ya fasiqdir. Bunların hər bir haqqında ayə var. Maidə surəsi 44, Maidə surəsi 45, Maidə surəsi 47-ci ayələr. Baxın, Allah Mütəal buyurur. Və mən ləm yəhkum bima ənzələllah fə ulaikə humul kafirun. Hər kəs Allahın nazil etdiyi, necə deyərlər, vəhiy əsasında, Quran əsasında, ayələr əsasında hökm etməzsə, fə ulaikə humul kafirun. Onlar kafirdirlər. Maidə surəsi 44-cü ayə. Bəs müctehidlərin də vəzifəsi budur ki, Quran əsasında və həmçinin Peyğəmbərin sünnəti də həqiqətə bir növ vəhidir, onun əsasında hökm versinlər. Əgər onun əsasında hökm verməsələr, fəulaikə humul kafirun. Bu bir ayə. Maidə surəsi 45-ci ayədə yenə Allah Mütəala buyurur. Və mən ləm yəhkum bima ənzələllah, fəulaikə humul zalimun. Burada başqa cəhətinə işarə edir. Hər kəs Allahın nazil etdiyi vəhy əsasında, Quran əsasında, Peyğəmbər və imamların kəlamları əsasında hökm etməzsə, فَاُولَٰئِكَ هُمُ الظَّالِمُونَ Onlar zalimdirlər. Həm özlərinə, həm digər insanlara zülm etmiş olurlar. Başqa bir ayədə وَلْيَحْقُمْ اَحْلُ الْاِنْجِيلِ بِمَا أَنْزَلَ اللّٰهُ ف۪يهِ وَمَنْ لَمْ يَحْقُمْ بِمَا أَنْزَلَ اللّٰهُ فَاُولَٰئِكَ هُمُ الْفَاسِقُونَ Burada hətta Xristiyan aləmindən də işarə edir. O Peyğəmbərin zamanından əvvəlki əhl-i kitabın, Xristiyanların vəzifəsi bu idi ki, İncil əsasında fətva versin. Çünki İncil də öz zamanısında Allah Mütəala tərəfindən İsa Peyğəmbərə nazil olmuşdu. Onların da vəzifəsi bu idi ki, İsa Peyğəmbərə nazil olan vəhiy əsasında fətva versinlər. Allah Mütəala buyurur ki, gərək İncil əhli də, yəni əhli kitabda Allah nazil etdiyi hökmlər əsasında hökm versinlər. Və mən ləm yəhkum bima ənzələllah, hər kəs Allahın nazil etdiyi vəhiy əsasında hökm verməzsə, hökmləri bəyan etməzsə, fəulaikə humul fasiqun, onlar fasiqdilər. Bəs məlum olur ki, yeganə hakim və qanun qoyan Allah Mütəalın özüdür. Allah Mütəaldan başqa heç bir varlığın hökm verməyə, necə deyərlər,
haqqı yoxdur. Peyğəmbər, imamlar Allahın hökmlərini çatdırırlar. Müctehidlər də, böyük alimlər də həmin o təfsir, Qur'anı və hədisləri təfsir edib bizə çatdırırlar və hökmü həqiqətdə biz üçün bəyan edirlər. Nə ki onlar özlərindən hər hansı bir hökmü sadir etsinlər. Bəs əlhamdülillah bura qədər tövhidin müxtəlif şaxələrindən bəhs olundu. Allah zat məqamında vahiddir. Məqsəd budur ki, ikinci bir varlığı yoxdur Allahın kənarında və Allah təala bəsitdir, mürəkkəb deyil. Sifətlərdə olan tövhidi bəhs etdiyi, sifətlərdə olan tövhidin mənası bu idi ki, Allah mütal öz zatında misilsiz bərabərsiz olduğu kimi öz sifətlərində də misil bərabəri yoxdur və sifətləri buna sonradan ariz olunmayıb, başqası tərəfindən buna verilməyib. Bəlkə Allah mütəalın sifətləri onun elə zatının özüdür. Yəni bu sifətlər say baxımından, ədəd baxımından çox olsalar da belə, məna və məfhum baxımından çox olsalar da belə, bunlar bir həqiqəti təşkil edirlər, o da Allah mütəalın həqiqi varlığıdır və zatıdır. Feillər məqamında və yaxud da xilqət məqamında olan tövhiddən məqsəd bu idi ki, yeganə varlıq ki, müstəqil olaraq yarada bilər və yaradır və öz işlərində heç bir varlığa ehtiyacı yoxdur. Bu ancaq və ancaq Allah mütəalının özüdür. Allahdan başqa hər hansı bir varlıq, əgər müəyyən şey yarada bilirlərsə və yaradırlarsa, onların hamısı Allahın izni ilədir. Həmçinin rububiyyətdə olan tövhidi bəhs etdiyi, rububiyyətdə olan tövhid budur ki, dünyanı, bu aləmi idarə etməliyi də ancaq və ancaq müstəqil olaraq Allahın öhdəsindədir, Allah mütəal idarə edir. Ancaq bunu da biz inkar etmirik ki, Allah mütəal bəzən məxsusən maddi aləmdə öz idarə etməyin vasitələrlə icra edir. Bunun heç də rububiyyətdə olan tövhidindən ziddiyyəti yoxdur. Və deyildi ki, bu rububiyyətdə olan tövhidin müxtəlif şaxələri var. Hakimiyyətdə olan tövhid, yeganə hökm edən varlıq ancaq və ancaq Allahdır. Allah Taaladan başqa hər hansı bir varlıq əgər hakimiyyətli edərsə, burada Allahın izni lazımdır. İtaətdə olan tövhidin mənası budur ki, yeganə varlığı ki, itaətə ləyaqəti vardır. Ancaq və ancaq Allah mütəalın özüdür. Allahdan başqa heç bir varlıq itaətə layiq deyil, məgərin ki, Allah mütəal özü əmr etsin, necə ki, peyğəmbərlər, imamlar, hətta ata-anaya itaət etmək bizə vacib buyurulmuşdur və həmçinin təşri və qanun qoymaqda olan tövhid ki, bugünkü bəhsimiz ondan ibarət idi. Bir bəhs də vardı və ən önəmli bəhslərdən biridir və bu bəhs də bizim, necə deyərlər, müqabilimizdə dayanan vəhhabilərdir, ibadətdə olan tövhiddir. İbadətdə olan tövhidi baxmayaraq ki, bütün müsəlmanlar firqəsindən, məzəhəbindən asılı olmayaraq, bütün müsəlmanlar hamısı qəbul edirlər. Lakin bunun, necə deyərlər, yəni ibadətin düzgün mənası açıqlanmadığı üçün bəzi şübhələr irəli gəlir və bu şübhələr əsasında görürsən ki, özləri münhərif olan bu vəhhabi firqəsi, məzəhəbi digər müsəlmanları ittiham edirlər ki, bunlar müşrikdirlər. Əgər sən gedirsən, Peyğəmbərin qəbrini ziyarət edirsənsə, bunlar deyirlər ki, güya bu müşrikdirlər. Yəni, bu şirkdir. Bir halda ki, inşallah biz gələn dərsimizdə ibadətin həqiqi mənasını siz əzizlərin nəzərinə çatdıracağıq, ibadətin nə olmağını biləcək və məlum olacaq ki, nə ata-anaya müqabilə təvazökarlı etmək, nə imamları ziyarət etmək, nə peyğəmbəri ziyarət etmək, bu kimi şeylərin heç biri şirk deyil, bəlkə bunlar bir növ Allahın əmrinə itaət etməkdir. Hamımız Qur'an məntiqinə əsasən, Qur'anın buyuruşuna əsasən biz bunu gözəl bilirik ki, yeganə varlığı ki, ibadətə layiqdir və gərək ancaq və ancaq o ibadət olunsun və ondan başqasına ibadət etmək düzgün deyil. Bunu hamımız qəbul edirik. Qur'anın məntiqidə Allah-u Teala Nəhl surəsinin 36-cı ayəsində buyurur ki, وَلَقَدْ بَأَسْنَ فِي كُلِّ اُمَّتٍ رَسُولًا أَنِ اَبُدُ اللّٰهِ Biz bütün ümmətlərdə, bütün insanlar arasında peyğəmbərləri məbus etdik ki, insanlara bunu desinlər ki, Əni İbudullah, yalnız və yalnız Allaha ibadət edin. Bütün müsəlmanlar bu ayəni görür, bu ayənin mislində olan digər ayələri görürlər və bilirlər ki, ibadət yalnız və yalnız Allaha məxsusdur. Lakin bunlar cərlə ibadətin həqiqi mənasını dərk etmədiklərinə görə bəzi məsələləri ibadətlə qarışdırırlar. İnşallah bunu gələn dərsimizdə ətraflı şəkildə siz əzizlərlə bölüşərik. Vəssəlamu aleykum və rəhmətullahi və bərəkatuh.